Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində qanlı 20 yanvar faciəsi ilə bağlı tədbir keçirildi. Tədbirdə çıxış edən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov xalqımızın qəhrəmanlıq tarixində özünə məxsus yeri olan 20 yanvar hadisələri ilə bağlı məlumat verdi. Ümummilli lider Heydər Əliyevin 20 yanvar faciəsinin dünya ictimaiyyətinə çatdırılması istiqamətində göstərdiyi səylərdən, şəhidlərin xatirəsinin əbədiləşdirilməsi ilə bağlı gördüyü işlərdən danışdı. Qeyd edildi ki, Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə bu hadisəyə ilk dəfə olaraq hüquqi siyasi qiymət verilib. Qanlı yanvar faciəsi zamanı Sovet qoşunları tərəfindən törədilən vəhşilikləri xatırladan nazir, milli azadlıq uğrunda şəhid olan qəhrəmanların xatirəsinin Azərbaycan xalqının yataşında əbədi yaşayacağını vurguladı. Sonda qanlı yanvar faciəsinə həsr olunan film nümayiş etdirildi.